Sevgilim ağladım beni, söz deyip fırladım ben. Geçer, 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 geçer. 10 yaşlı Teymur uşaq mahnılarını dinləmir. Belə mahnılar onun üçün darıxdırıcı olduğundan o yalnız sevgi məhəbbət mahnılarına qulaq asmaqdan zövq alır. Əslində Teymurun belə mahnılar dinləməsi təəccüb doğurmur. Çünki müasir dövrdə onun kimi belə musiqilərə qulaq asan uşaqların sayı çoxdur. Bunun adi hal aldığını da demək olar. Mən hansı uşaq mahnısıdır? Bilmirsən. Can-canamı bilirsən. De görməyəm. Can-canadır can-cana, Urfarsan Urfara. Bu kızlar içinde bir de sen bir de. Uşaq mahnısı bilirsən. Hansı uşaq mahnısı bilirsən? Vaxtilə uşaqlar üçün mahnılar yazıldığını və uşaqların həmin mahnıları sevə-sevə dinlədiyini deyən valideynlər də indiki durumu fərqli şəkildə izah edir. Əvvəl cücələrim var idi, kukla var idi. Elə o nə mahnılarda onlardı. İndi heç nə yazılmır. Musiqi dərsləri fərqli başdı keçilmir. Nə bilim, belə yaxşı öyrətmirlər uşağa. Uşaqların meyli daha çox texnikaya, yəni kompüterə, oyunlara, belə şeylər olduğuna görə. Yəni texnika inkişaf eləyib və uşaqlarda maraq daha çox oyunlaradır. 300 ədəy uşaq mahnısının müəllifi olan tanımış bəstəkar Oktay Zülfüqarov isə uşaqların uşaq mahnısını dinləməməsini müxtəlif səbəblərlə bağlayır. Uşaqları aladınməzsən. Uşaqları elə mahnı yazmalısan ki, böyüklərin mahnısına iki qat yaxşı olsun. Onda uşaq maraqlanır. Bir var ki, böyük deyir ki, bax, bala, işıq belə gəldi, uşlar elə uşdu, belə elədi, bu deyir incidi, bu belə demək, uşağın öz dilindən gəri yazarsan. Bəstəkar deyir ki, problemi həll etmək üçün müsabiqələr təşkil olunmalıdır. Bu problemi aradan götürmək üçün gərək vəsait bıraxasan, müsabiqələr yaradasan. Bu müsabiqələrdə yaxşı iştirak eləsin cavanlar. Hər müsabiqədə bir dənə, iki dənə gözəl mahnı yaransa, bizə görərsiniz ki, bir ildə bir 10-15 dənə mahnı yaranıb. Ana, bir şaşa çatdı. Beş yaşlı Kənan isə həm yaşıdlarından fərqli olaraq nəinki uşaq mahnısı bilir, hətta bəstəkardan onu ifa etməyin yollarını da öyrənib. Agil Uluxanlı Mətanət Əlverdiyeva, Mirəziz Mirəlioğlu, ATV Xəbər.